Türkiyədə zəlzələdən zərər çəkən şəxslərə humanitar yardım göstərilib. Salyan rayon icra hakimiyyətinin təşkilatçılığı ilə başlayan yardım kampaniyasına rayon rəsmiləri, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə, müəssisə və təşkilat nümayəndələri və ictimaiyyət qoşulub. Əsasən papaq, əlcək, corab, köynək, gödəkçə, isti geyimlər, dərman preparatları, yorğan döşək, ərzaq 2000-dən çox çeşid toplanıb. Salyan rayonundan Türk qardaşlarımıza dəstək şüarı adı altında yola salınan humanitar yardım salyanların daim türkiyəli qardaşlarının yanında olduqlarının təzahürüdür. Toplama məntəqəsindən iri tutumlu maşına yüklənən 25 tonluq yardımlar zəlzələdən zərər çəkən Türkiyənin Hatay, Kahramanmaraş və digər şəhərlərinə yola salınıb. Qardaş ölkədə böyük dağıntılara, insan tələfatına səbəb olan təbii fəlakətin yaratdığı acını Türkiyə ilə birgə yaşayan dövlətimiz, xalqımız ilk gündən səfərbər oldu. Respublikamızın bütün bölgələrində olduğu kimi Salyan rayonunda Qardaş Türkiyə Respublikasında zəlzələdən zərər çəkmiş insanlara humanitar dəstək aksiyasına qoşulub. Bu çətin günlərdə Salyanlar olaraq Türk qardaşlarımız yanında olmağı, onlara dəstək verməyi özümüzə borc bildik. Neçə gündür Salyan rayon ictimaiyyəti də Türkiyədə dağıdıcı zəlzələdən zərər çəkmiş insanlar üçün yardım aksiyasına qoşulmuşdular. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin ifadə etdiyi kimi Türkiyə Azərbaycan artıq bir yumruqdur, bir ürəkdir, bir candır.